Tamam, burada tane yerini değiştirdik. X çıxılsın 3, vurulsun M. Bərabərdir X kubu çıxılsın 27. Bravo. Burada M məhsul vururken bir taxıyorum. Məhsul vurgu tapmaq için hansı mən vurguya bölmek lazımdır. Gözəl. M bərabərdir X kubu çıxılsın 27, bölünsün X çıxılsın 3. M də bərabərdir. Mənim burada bunu X çıxılsın 3. Bu x kubu çıxılsın, bu 27'nin de 3'ün kubu kimi yazırıq və burada mənim tüsturanı kublar fərqi. Çok onu da güzel, çok aşağıdan yazın. M bərabərdir. Açıq şey x çıxılsın 3, olsun x kvadratı, üstə gələk x vurulsun 3, üstə gələk 3'ün kvadratı. Bəli, müxtəsər vurulsun zaten. X çıxılsın 3. Bunlar ixtisar gedir. M də bərabərdir x kvadratı, üstə gələk 3x, üstə gələk 3'ün kvadratı. Çünkü kvadrat neçə edir? 9. Hesap alalım. Oldu.